Sabunçu rayon polis idarəsinin narkotiklərlə mübarizə bölməsi və ərazi polis orqanlarının əməkdaşları tərəfindən sentyabr-oktyabr aylarında rayon ərazisində həyata keçirilən əməliyyatlar zamanı narkotiklərin qanunsuz dövriyyəsi ilə məşğul olan ümumilikdə 81 nəfər saxlanılıb. Həmin şəxslər barəsində idarənin istintaq şöbəsində cinayət işləri başlanılıb. Qeyd edək ki, cari ilin əvvəlindən Sabunçu rayonunda polis əməkdaşlarının keçirdikləri əməliyyatlar zamanı ümumilikdə 50 kilograma yaxın, o cümlədən 15 kilogram yüksək təsir edici xassiyyəyə malik narkotik vasitə olan heroin, 30 kilogram marihuana, 5 kilogram digər növdən olan narkotik vasitə və psixotrop maddələr qanunsuz dövriyyədən çıxarılıb. Sabunçu rayon ərazisində narkotiklərin qanunsuz dövriyyəsinə qarşı mübarizə tədbirləri davam etdirilir.